Amerika Birləşmiş Ştatları yeni müharibələrin və böhranların yarana biləcəyindən ehtiyat edərək önləyici tədbirlər görmək niyyətindədir. Belə bir başlıkla The Times of Israel məlumat paylaşıb. Xəbərdə qeyd olunub ki, Bayden Qəzzada döyüşlərin intensivliyinin azaldığını yoxlamaq, İsrail və Hizbullah arasında müharibənin qarşısını almaq üçün dövlət katibini İsrailə göndərib. Antony Blinken ilk olaraq İsrailin prezidenti Isaac Herzogla görüşüb. Söhbət zamanı Qəzzadakı son vəziyyət, blokadada qalan dinc sakinlərin nəqibəti və əsirlikdə saxlanılan İsrail əllərin tezliklə evlərinə qaytarılması məsələsi müzakirə edildi. İsrailin prezidenti İsaq Hersoq İsrail Həmas müharibəsi başlayandan bəri hadisələri yaxından izləyən Entni Blinkinə öz təşəkkürünü bildirdi. Həmasın İsrailə hücumlarından sonra 5-ci dəfədir ki, ölkəmizə rəsmi səfər eləyirsiniz. Buna görə sizə təşəkkür edirəm. Biz müharibənin tezliklə bitməsinə ümid eləyirik. Dövlət katibi Blinkin isə öz növbəsində Amerika Birləşmiş Ştatlarının bundan sonra da İsrailə dəstəkləyəcəyini, Fələstin xalqının tezliklə bu böhrandan və çətinlikdən qurtulacağına ümid etdiyini bildirib. Ağ ev girovları geri qaytarmaq üçün əlindən gələni eləyir. Biz Qəzzadakı insanları köçürmək üçün beynəlxalq hüququn bizə verdiyi bütün vasitələrdən istifadə edirik. Müharibənin yüzlərlə insana necə ziyan vurduğunu görmək, həlak olanların sayının günü-gündən artması bizi olduqca məyus edir. Dövlət katibi daha sonra İsrailin baş naziri Binyamin Netanyahu ilə də görüşüb. O burada da Qəzzada baş verənlərə toxunaraq narahatlığını ifadə edib. Blinkinin İsrail səfəri çərçivəsində həmçinin Müdafiə naziri Yoav Gallant, Müharibə kabineti naziri Benny Gantz, İsrail kəşfiyyat orqanlarının rəhbəri o cümlədən həm az tərəfindən saxlanılan girovların ailə üzvləri ilə görüşəcəyi də gözlənir. Bu arada Givovların bəzilərinin ailə üzvləri Blinkinin çıxış etdiyi məkanın, o cümlədən qaldığı otelin qarşısında etiraz aksası keçiriblər. Nümayəndələr Bayden administrasiyasından İsrail-Hamas müharibəsi eyni zamanda Givovların azad edilməsi ilə bağlı daha çox işlər görməyi tələb ediblər.